Dondarquşçu kəndindəyik. Ağdam kəndindən sonra Ermənistan hərbi birləşmələri Dondarquşçu kəndini D-30 toplarından artıq vurmağa başlayıblar. Belə deyək, Dondarquşçu kəndində mülki əhali yaşır və təxribatçı qüvvələr mülki əhalinin yaşadığı əraziləri artıq top mərmiləri ilə vurmağa başlayıblar. Hazırda top mərmisinin düşdüyü ərazinin yaxınlığında və kənd sakinləri də buradadırlar. Hər vaxtınız xeyir olsun. Hadisə necə baş verdi? Top mərmisi düşən zaman siz hansı ərazidə idiniz? Hadisə təxminən saat 5-dən sonra başladı. Ermənilər bizim kəndi vurmağa. Hər tərəfdən atırdılar. Snaryat hər tərəfə tökülürdü, yəni kəndə. Xeyli də ziyanlıq verib, evə düşüb, evi dağıdıb, budur, buraya düşüb, qabağa düşüb. Qabaqki evin qabağına 3 dənə snaryat düşübdü. Saat 5-dən sonra başlayıblar bizim kəndə atəşə tutmağa. Əhali arasında xəsarət alan varmı? Əhali arasında xeyr, xəsarət alan yoxdur. Evləri biraz ziyan dəyibdir. Əlinizdə saxladığınız hərhalda topun mərmilərindən yaranan qəlpələrdir. Qəlpələrdir, bəli. Qəlpələr şifrlərinə qırıbdı. Ağaca ziyanlıq verirdi. Bu, həmin qəlpələr dişi yerməni atdırız. Gördüyünüz bu qəlpələr D-30 toplarının düşdüyü ərazidə qalan qalıqlardır. Digər, belə deyək, qəlpələr isə ətraf əraziyə səpələnib, yayılıb və kənd sakinlərinin bizə az öncə verdiyi bir məlumatı diqqətinizə çatdırmaq istəyirəm. Top mərmisinin biri bu əraziyə düşdüyü təqdirdə digərləri ətraf ərazilərə düşüb. Hətta istərdim operatorumuz həmin ərazini sizə göstərsin. Ağac var, ağacın ortasından keçərək yaşayış evi istiqamətinə, yaşayış evinin həyətinə düşüb və xoşbəxtlikdən evdə yaşayan ailələrdən heç kəsə zərər dəyməyib. Elə bə, 2 dəqiqə bundan qabaq mən buradayım sinariyyətdən. Burada baxırıq. Haradaydınız? Bax burada. Qoydu qabaqda. 2 dəqiqə mən aşağı düşəndən sonra sinariyyət götürdüm. Dağıldı hər yerə, qırçalara. 2 dəqiqə bu. Ətrafınızda kimsə var idi? Yox, mən tək idim. Uşaqlar aşağıda idi, yoldaşlar. Aşağıda. Mən bura çıxdım baxmağa. Ermənistan aralıyıq almağa Ermənistanla. Ancaq buranı vururlar. 92-95-də vaxtlarda da vurublar buranı hamısı. Sərhəddən aralıyıq biz. Ancaq bu kəndi də vurub həm. Şəhidimiz də olubdu 2 nəfər. 92-ci ildə. O vaxtdan bu vaxta vururlar bizi kəndi. Qeyd edim ki, Dondarquşçu kəndi məhz sərhəddə biraz aralı məsafədə yerləşsə də erməni hərbiçiləri tərəfindən yenə də vandallıq özünü göstərməkdə davam edir. Belə ki, sivil əhaliyə qarşı yenə də öz təxribatlarını həyata keçirirlər. Sivil əhalinin yaşadığı ərazilər top mərmilərinə atəşə tutulur və nəticədə gördüyünüz bax, bu cür çuxurlar əmələ gəlir. Əlimdə isə top mərmilərindən yaranan və mənim buradan tapdığım bax, bu cür qəlpələr var. Təbii ki, bunların hər biri də burada yaşayan sivil əhali üçün olduqca təhlükəlidir və hər an bədbəxt hadisənin yaşanmasına səbəb olar. Qeyd etmək istərdim ki, top mərmilərinin digər düşdüyü ərazilərdə xüsusilə yaşayış evlərinə ciddi zərər dəyib. Həmin əraziləri də sizə təqdim edəcəyik. Digər bir top mərmi isə birinci mərmidən 30-40 metr məsafədə düşübdü. Həmin mərminin düşdüyü yeri də sizə indi təqdim edəcəm. Və burada kənddə yaşayan əhali üçün qaz kəməri var və bu qaz kəməri, belə deyək, mərminin düşdüyü ərazinin yaxınlığındadır. Gördüyünüz kimi, ikinci top mərmisi məhz bu əraziyə düşüb və istərdim operatorumuz bax, top mərmisinin düşdüyü yaxınlıqdakı evləri, yaşayış evlərini diqqətinizə çatdırsın, göstərsin. Təxminən 15-20 metr məsafə var və qeyd etmək istərdim ki, gördüyünüz bax, bu mərmilər, bu qəlpələr 15-20 metr ərazidə yaşayan hər hansı bir belə deyək, insanı vuraraq onu öldürə bilər. Ən böyük təhlükə isə qaz kəməridir. Təbii ki, qaz kəmərinə partlamasına səbəb ola bilərdi. Qeyd etmək istərdim ki, hazırda Tovuzun Ağdam kəndində erməni təxribatı intensivləşib. Belə desək, ərazidə döyüş həyata keçirilir və ordumuzun şücaəti nəticəsində düşmənə tutarlı cavab verir və
düşmən geri otururdu. Lakin buna baxmayaraq ermənilər yenə də erməni xislətlərindən əl çəkmirlər. Yenə də erməni xislətlərinə davam edirlər və onlar artıq hərbiçilərimizin olduğu mövqelərdən əlavə eyni zamanda yaşayış kəndlərini, yaşayış sahələrini artıq atəşə tutmağa başlayıblar. Hansı ki bu Dondar Quşçu kəndi ilə bərabər eləcə də Ağdam kəndində də az öncə biz çəkiliş etdiyimiz zaman Ağdam kəndində də məhz kəndin artıq toplardan atəşə tutulduğunu şahid olmuşduq. Digər tərəflərdə isə yəni yaşayış evləri var və həmin yaşayış evlərinə zərər dəyib, həmin dəymiş zərəri də biz sizə təqdim eləyəcəyik. Gördüyünüz kimi Dondar Quşçu kəndinin sakinləri heç də ermənilərin bax bu cür sivil insanlara qarşı etdiyi təxribatı belə deyək qorxmurlar, çəkinmirlər. Onlar hazırda bu ərazidədirlər və qeyd etmək istərdim ki, burada vətənpərvərlik ruhu olduqca yüksək səviyyədədir. Hər kəs evindədir, hər kəs yaşayış sahəsindədir və erməni təxribatına qarşı belə deyək Dondar Quşçu kəndinin sakinləri burada durmaqla, burada qalmaqla, evlərini tərk etməməklə belə deyək müqavimət göstərirlər. Qarşı tərəfdə isə təbii ki bizim ordumuz var. Təbii ki ordumuzun şücaəti nəticəsində düşmənə tutarlı, adekvat cavab verir və onlar belə deyək susdurularaq geri çəkilməyə məcbur olurlar. Lakin intensivliyi də düşmən tərəfi belə deyək itirmir və ara sıra yenə də yaşayış kəndlərinin olduğu əraziləri belə bax bu cür top mərmiləri ilə atəşə tuturlar. Təbii ki top mərmiləri xoşbəxtlikdən yaşayış evinin həyətinə düşsə də yaşayış evinin özünə düşməyib və ev sakinlərinə xəsarət yetirilməyib. Lakin nəzərə alsaq ki, bu top mərmiləri bax burada yaşayan yüzlərlə kənd sakininin birinin evinə düşərsə, o zaman hansı hadisə baş verər, o zaman nələr olar? Təbii ki, bunun nəticələri çox böyük, ağır olar. Odur ki, düşmən tərəfi faktiki olaraq mənim hazırda dayandığım Dondar Quşçu kəndini az öncə D-30 toplarından atəşə tutub. Hazırda 5-10 dəqiqə məsafə ara var ki, artıq atəşi dayandırıblar. İrəliləyən dəqiqələrdə hər an yenə də düşmən tərəfi öz çirkin təxribatını həyata keçirə bilər. Məndən hələlik bu qədər, sizə real izləməyə davam edin. Çünki istər Dondar Quşçu kəndindən, istərsə də Tovuzun Ağdam kəndində gedən belə deyək, döyüşü biz sizə rəsmi məlumatlarla təqdim eləyəcəyik. Real izləməkdə qalın.